Salam, Kanalın gündəyə xəbərlərini izləyirsiniz. İlk öncə günün əsas xəbərlərini diqqətinizə çatdıraq. Sabiq İqtisadi İnkişaf Naziri Fərhad Əliyev sahibi olduğu və Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Alkol Məhdud Məsuliyyətli Cəmiyyətinə direktor təyin edib. Ermənistanın baş naziri Nikol Paşinyan Moskvaya səfər ərəfəsində Azərbaycanı güclü zərbə ilə təhdid edib. Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü Orxan Baxışlının cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Sabiq İqtisadi İşlər Naziri Fərhad Əliyev köməkçisini zavod direktoru təyin edib. Fərhad Əliyev yenə də zavod açır. Sabiq İqtisadi İnkişaf Naziri Fərhad Əliyev sahibi olduğu və Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Alkol Məhdud Məsuliyyətli Cəmiyyətinə direktor təyin edib. Fərhad Əliyev həmin müəssisəyə bir vaxtlar onun köməkçisi vəzifəsində çalışmış Elşad Abbasovu direktor təyin edib. Sabiq nazirin yaxın qohumu olan Əli Bala Əliyev isə direktor müavini olub. Qeyd edək ki, Alkol Məhdud Məsuliyyətli Cəmiyyətinə 29 iyul 2016-cı il tarixdə Sumqayıt Kimya Sənaye Parkının rezidenti statusu verilib. Şirkət Sumqayıt Kimya Sənaye Parkının 2,5 hektar torpaq sahəsində Almanya texnologiyası əsasında ildə 30 min ton sürtkü yağını istehsal edəcəkdi. Məlumata görə, Fərhad Əliyev Sumqayıt Kimya Sənaye Parkı ərazisində daha bir müəssisə inşa etdirmək istəyir. Qeyd edək ki, Fərhad Əliyevin özü isə İçəri şəhərdəki ofisində əyləşir. Dövləti 13 milyard borca salan bank necə özəlləşdiriləcək? Araşdırma izləyək. Azərbaycan hökuməti Beynəlxalq Bankın özəlləşdirilməsi prosesini sürətləndirir. Uzun müddətdir müzakirə olunan bu məsələ finalına yaxınlaşmaqdadır. Sentyabrın 6-sında baş nazir Novruz Məmmədovun rəhbərliyi ilə aidiyyatı qurumların rəhbərlərinin iştirakı ilə Aqrar Kredit Qapalı Səhmdar Cəmiyyəti tərəfindən Azərbaycan Beynəlxalq Bankından alınmış problemli aktivlərin əvəzində əldə edilmiş nəqliyyat vasitələrinin səmərəli istifadə məsələsi müzakirə edilib. İclasda Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin dövlətə məxsus səhmlərinin özəlləşdirilməyə hazırlanması ilə bağlı sağlamlaşdırılma tədbirləri haqqında ölkə prezidentinin 2015-ci il 15 iyul tarixli fərmanının icrasının təmin edilməsi istiqamətində müzakirələr aparılıb, aidiyyatı qurumların rəhbərlərinə konkret tapşırıqlar verilib. Qanunç olaraq ölkədə baş verən hadisələri sizlərə vaxtında və operativ olaraq çatdırırıq. Siz də hadisələrdən vaxtında xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olmağı, abunə olduqdan sonra bildiriş butonunu açmağı unutmayın. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Orxan Baxışlının məhkəməsində şahidlər ifadə veriblər. Maraqlı məqam ondan ibarətdir ki, şahidlərdən biri əf sərəncamı ilə azadlığa çıxan şəxslərdəndir. Sentyabrın 7-sində Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Ağalarovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü Orxan Baxışlının cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Prosesdə gənc fəalın özü və vəkili İlçin Sadıqov da iştirak ediblər. Qeyd edək ki, ötən prosesdə olduğu kimi məhkəmə zalına məhdud sayda insanlar buraxılıb. Məhkəmədə iştirak etmək istəyənlər, eləcə də media nümayəndələrinin zala keçməsinə əsassız olaraq imkan verilməyib. Bugünkü məhkəmə iki polis nəfərinin, Naib Ömərov və Nəsimi İsmayılovun şahid ifadələri ilə davam edib. İfadə zamanı müdafiə tərəfi Naib Ömərovun heykəl məhbusu Bayram Məmmədovu tutan polis nəfəri olduğunu müəyyən edib. Şahidlər Orxan Baxışlı ilə bağlı əməliyyat məlumatında onun şəxsiyyəti ilə bağlı məlumatlarının olmadığını bildiriblər. Müdafiə tərəfi isə iş materialında Orxan Baxışlının şəxsiyyəti ilə bağlı məlumatların olduğunu və beləliklə də qərar olmadan əməliyyatın keçirildiyini məhkəmənin diqqətinə çatdırıblar. Daha sonra hal şahidləri Mahir İskəndərov, Nicat Nərmanov ifadə veriblər. Rəyəsi yaxşıdır həmişə olduğu kimi. Yəni Orxan çox pozitivdir. Çünki o özü bilir bu şər böhtandır. Çünki o bilir ki, günahsızdır. Yəni bilir ki, bu işi tutmayıb. Yenə də ötən prosesdə olduğu kimi hal şahidləri dəvət olundu, bir də polis əməkdaşları. Ancaq bir nəfər var idi, o həmin prosesdə yəni, əməliyyatda iştirak etməyib. Orxan orada öz fikrini bildirdi ki, onu yəni, saxlanılan zaman həmin əməliyyatçı orada olmayıb. Yəni, bu təbii bir şeydir. Yalandan gəlirlər, üzə dururlar. Başqa onların yolu yoxdur da. Mənə belə gəlir ki, onlar da bu yoldan çörəyini qazanırlar, ailələrinə çörək aparırlar. Amma mən buna çox təəssüf edirəm. Çünki günahsız bir insanın üstünə şər böhtan yaxmaqla o ailələrinə apardıqları haram çiçə bir gün onların boğazlarında qalacaq. Bu ailələri, evladları onların
bədəlini ödəyəcəklər. Heç bir problem olmur. Yanına getməyə də icazə var. Açıq görüşdə alırıq. Özümlə iki dəfə danışır. Yəni, bir problem yoxdur bu cəhətdən. Özlə ki, hər kəsə öz minnətdarlığını bildirir hər dəfə. Onun üçün bax, işini gücünü atıb məhkəməsinə gələn ağsaqqallara, yaşlı insanlara, bütün dostlarına öz təşəkkürünü bildirir. Hər dəfə sonluqda yəni getməmişdən öncə bir ana hamıya salamını çatdırır. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanı hədələyib. Rusiyada səfərdə olan Paşinyan görüş zamanı Azərbaycana ağır zərbə endirməyə hazır olduqlarını bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan Moskvaya səfər ərəfəsində Azərbaycanı güclü zərbə ilə təhdid edib. Paşinyan bu barədə Zinuş proqramına müsahibəsində deyib. Ermənistan Respublikası və erməni xalqı güclü əks zərbə endirməyə hazır olmalıdırlar. Heç kim bizimlə təhdid və güc dilində danışa bilməz deyə o bildirib. Bundan əlavə, Paşinyan müsahibəsində Ermənistan Silahlı Qüvvələrinin texniki təchizatından, Dağlıq Qarabağ münaqişəsinin həllindən, Ermənistan-Rusiya münasibətlərindən və KTMT-nin fəaliyyətindən danışıb. Bugün olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə sağ olun, salamat qalın.